Bakı Ali Neft Məktəbinin kampusunda birinci karyera sərgisinin açılış mərasimi keçirilib. Sərgi Asan Könüllülük Məktəbinin, Asan Kadr Karyera Mərkəzi və Bakı Ali Neft Məktəbinin birgə təşkilatçılığı ilə başlayıb. Birinci karyera sərgisinin açılış mərasimində iştirak edən Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov bu tədbirin potensiallı gənclərin həyatında dönüş nöqtəsi olduğunu vurguladı. Qeyd etdi ki, bugün gənclərin işsizlik probleminin aradan qaldırılması üçün ölkəmizə böyük işlər görülür. Rektor hesab edir ki, bu cür sərgilərin keçirilməsi tələbə və məzunlar üçün çox əhəmiyyətlidir. Bildirdi ki, sərgidə ona yaxın ali təhsil müəssisəsindən tələbə və məzunlar iştirak edir. Artıq şirkətlərlə məzunlar arasında əlaqələr, münasibətlər formalaşıbdır. Bu cür sərgilərin keçirilməsini asan xidmət ilə ali məktəblər arasında, Bakı Ali Məktəbi arasında həyata keçirilən ən yüksək əməkdaşlıq hesab edərdim. Çünki burada ilk növbədə gənclərimiz udurlar, gənclərimiz öz karyeralarını, öz gələcək iş fəaliyyətlərini təmin etmək üçün bu cür sərgilərdən səmərəli istifadə edirlər. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov isə Asan Könüllülük Məktəbinin Asan Kadr Karyera Mərkəzinin gənclərin təcrübə keçmələri və işlə təmin olunmaları istiqamətində gördüyü işlərdən danışdı. Qeyd etdi ki, bugünə kimi Asan Könüllülərin vakansiya bürosu olan asankadr.az vasitəsilə 900-dən çox könüllü müxtəlif dövlət və özəl müəssisələrdə işlə təmin olunub. İnam Kərimov yeniliklərdən də danışdı. Bildirdi ki, Azərbaycan vətəndaşlarına asan xidmət mərkəzləri tərəfindən viza verilməsi üçün Asan Viza 2 konsepsiyası hazırlanıb. Məqsəd də odur ki, vahid platformadan Azərbaycan vətəndaşları müraciət edərək vizaların alınması üçün xarici ölkələrin Azərbaycandakı konsulluqlarından viza əldə edə bilsinlər. Əlbəttə ki, bu bizim həmin ölkələrin konsulluq xidmətləri ilə əməkdaşlığımızdan asılıdır. Sonra Elmar Qasımov və İnam Kərimov sərgidə iştirak edən 50-dən çox yerli və transmilli şirkət və onların nümayəndələri ilə tanış oldular. Eldəniz Sucadnoğlu, Səfənd Nəzirli, Carçı.